Əlbəttə ki, bu Ermənistanın xarici siyasətinin prioritetləri, yəni belə deyək də, siyasətdə bir neçə stolda təmsil olunmaqdır. Bu və digər formada bildiyiniz kimi Ermənistan həm KTM-də də üzv olaraq qalır. O biri tərəfdən də belə deyək də, NATO ittifaqına, Avro-Atlantik ittifaqa inteqrasiya haqqında bəyanatlar verir və bununla əlaqədar belə addımlar atır. Hətta bu NATO-nun belə deyək də, bu bir fəaliyyətlə əlaqədar Ermənistanda bir tədbir keçirildi və o bir tərəfdən də belə deyək də, Avropa İttifaqına təmsil olunan müşahidəçilərin Ermənistan arasında olması Ermənistanı pis vəziyyətdə qoydu. Və bildiyiniz kimi bu KTT-nin növbəti, yəni sabah keçirilən iclasına əlaqədar dünənlərin KTT-nin iclası müəyyən edilən Belarusiya dövlətinin başçısı Lukaşenko Ermənistanın başnaziri Paşinyanla telefon danışığı olubdur. Həmin telefon danışığı əsasında Lukaşenko bəyanat verir ki, bu doğrudan da KTMT Ermənistana belə deyək də, bu sərhədlə əlaqədar, monitorinqlə əlaqədar müşahidəsi göndərmək istəyir və ondan əvvəl də KTMT Ermənistana deməli yardım haqqında bir müraciət eləmişdi. Ermənistan həmin yardımdan imtina etdi və bugünkü günə də Ermənistan pis vəziyyətdə qalıbdır. Yəni düzgün olaraq qeyd etdiniz ki, əgər doğrudan da KTMT-nin missiyası ora gəlsə, Avropa İttifaqının orada olan missiyasına əlaqədar, yəni anlaşılmazlıq olacaqdır. Bu nədən ibarətdir? Çünki onların rəylərində, fikirlərində anlaşılmazlıq olacaqdır. Bildiyiniz kimi bu ayın 20-sində İraq prezidenti Azərbaycana səfər olmuşdur. Bu Əbdüllətif Cəmal Rəşidin regiona səfəri olmuşdur. Bu birinci Azərbaycana, sonra da Ermənistana. Həmin deməli səfər əsasında Azərbaycan Respublikasının prezidenti İlham Əliyev regionda olan deməli vəziyyətlə əlaqədar yeni bir mesajlar verdi. Bu Ermənistan Azərbaycan arasında olan sülh danışıqları prosesinin platforması və ikinci bir platforma birgə yaşayış prinsiplərindən aidiyyəti var idi. Deməli cənab prezident qeyd elədi ki, Azərbaycan arasında cüzi bir hissəsində separatçı rejimin mövcud olmasını Azərbaycan heç vaxt icazə verə bilməz. İkinci bir tərəfdən də regionda, yəni sülhün, əmin-amanlığın bərqərar olmasına əlaqədar üçüncü bir tərəfin Ermənistan-Azərbaycan platformasında iştirakı qeyri-məqbuldur. Yəni region dövlətlərindən başqa, yəni bu regionda yaşayan fəaliyyət göstərən dövlətlərdən başqa Qırax regionu aid olan dövlətlərin bu prosesə iştirak eləməsi, ABŞ-ın, Fransanın burada iştirak eləməsi qeyri-müəyyəndir.